Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən həyata keçirilən nəzarət tədbirləri çərçivəsində fiziki şəxs Cəfərov Əli Telmanoğlunun istehsal etdiyi kərə yağlarından götürülmüş nümunələrin müayinəsi nəticəsində məhsul partiyalarında uyğunsuzluqlar aşkarlanıb. Westfood və Belaruski Kray əmtəl nişanlı yağlardan nümunələr götürülərək laborator analizindən aparılması məqsədilə müvafiq sınaq laboratoriyasına təqdim edilmişdir. Sınaq nəticələrinə əsasən məhsulda bitki sterinləri, həmçinin normativ sənəd üzrə məhsulun emalında istifadəsinə icazə verilməyən sarbin və benzoy turşular aşkar edilmişdir. Halbuki məhsulun üzərində etiket məlumatlarında məhsulun təbii inək südündən alınmış, pasterize edilmiş qaymaqdan hazırlandığı qeyd olunmuşdur. Bu isə birbaşa istehlakçıların hüquqlarının pozulması və aldadılmasıdır. Bu nöqsanla bağlı inzibati icraata başlanılmış. Bundan əlavə məhsulların ticarət şəbəkələrindən geri çağırılması, dövriyyədən çıxarılması ilə bağlı məhdudlaşdırıcı tədbirlərin tətbiqi barədə qərar qəbul edilmişdir. Qeyd edək ki, uyğunsuzluq aşkarlanan məhsul partiyaları barədə daha ətraflı məlumatla Agentliyin rəsmi internet saytından tanış ola bilərsiniz.